Ukrayinada hazırda davam edən müharibədə daha bir soydaşımız həlak olub. 44 yaşlı Ağayev Vüqar Nəsimov oğlu Rusiya ordusunun tərkibində Luqanskda gedən döyüşlər zamanı həyatını itirib. Vüqar Ağayevin müharibəyə könüllü olaraq qoşulduğu bildirilir. Məlumatə görə o 1979-cu il yanvarın 1-i Voroneş vilayətinin Nejni Ikoret kəndində anadan olub. Ağayev Rusiyada igidliyə görə Luqansk xalq respublikasının medalı eləcə də qeyri-dövlət qara aç mükafatı ilə təltif edilib. Eyni zamanda Rusiya prezidenti Vladimir Putin Ağayevi ölümündən sonra şücaət ordeni ilə təltif edib. Cənab Azərbaycanın Şəncan şəhərinin sakini, hazırda həbsdə olan İnsan hüquqlarının müdafiəsi birliyinin sədri müavini Nərgiz Məhəmmədinin Nobel Sülh mükafatına namizədliyi irəli sürülüb. Onun namizədliyi Oslodakı Sülh problemləri tədqiqatı institutunun direktoru Henrik Urdal tərəfindən elan edilmiş qısa siyahıya daxil edilib. Urdal siyahıda ilk yerləri tutan namizədlərin adlarını açıqlayıb və Məhəmmədin adı ilk sətrdə yer alıb. Qeyd edə ki, Məhəmmədi 2022-ci ildə Paris də sərhədsiz reportyorlar təşkilatının cəsarət kateqoriyası üzrə mükafatına layiq görülüb.